Bir müddət öncə ailə quran müğənni Leyla Ramazanlının bacısının fotoları yayılıb. İqaz bildirir ki, fotoları sosial şəbəkə hesabında müğənni özü paylaşır. O, bacısını ad günü münasibəti ilə təbrik edib. Gözəl bacım, canım mənim, ad günün mübarək. Neçə belə illərə çıxasan, sənə can sağlığı, gözəl günlər arzu edirəm. Öpürəm, yaxşı ki, sənin kimi dəyərli bacın var. Qeyd edək ki, müğənni artıq ana olmağa hazırlaşır. O, hamiləlik fotolarını sosial şəbəkə hesabında paylaşır. Xatırladaq ki, Leyla Ramazanlı iş adamı Kamran Aydınovla ailə qurub.